Amerika Prezidenti illik hesabatının 10 dəqiqəsini Ukrayna ilə bağlı fikirlərə həsr edibdir. Bu fikirlərə münasibətiniz necədir? Amerika Birləşmiş Ştatlarının Prezidentinin yəni fikirləri reallığa çevrilə bilərmi? Rusiya təcavüz edib Ukraynaya qarşı, onun ərazilərini işğal edir, dinc əhalini öldürür, hərbi təyinatı olmayan obyektləri bombalayır. Bunlar hamısı müharibə cinayətləridir. Buna dözmək olmaz, buna qarşı etiraz etmək ən azından vacibdir. Çünki burada hətta müqavilə öhdəlikləri olmasa belə, təcavüz beynəlxalq hüquqa qarşı cinayətdir. Orada iki cür cinayət var da beynəlxalq hüquqda. Beynəlxalq hüquqa görə cinayətlər, bir də var beynəlxalq hüquqa qarşı cinayət. Bu beynəlxalq hüquqa qarşı cinayətdir. Ona görə bu hər kəs üçün təhlükədir. O da ki, Ukraynanı müdafiə etmək və yaxud onun yardımına gəlmək müqavilə öhdəliyi olmasa belə, dünyanın hər bir dövlətinin belə bir öhdəliyi var. O da görə də bugün, indi biz görürük, artıq çeşitli sanksiyalar da tətbiq olunur, bəzi hərbi yardımlar da görülür. Sonrası nə olacaq? Təbii ki, mən onların yerinə deyəsi deyilim. Amerika Prezidenti çıxışında Rusiya qarşı sərt sanksiyaların qoyulduğunu bildirir. Sizcə qərb ölkələrinin və Amerikanın sanksiyaları Putinin müharibə hərəkətlərini dayandıra bilərmi? Dayandıra bilər, çünki bu iqtisadi sanksiyalardır hələ ki. Özə çox önəmli sanksiyalardır. Bank köçürmələrindən tutmuş bank kartları və digər şeylər. Bunlar hamısı Rusiya iqtisadiyyatına böyük zərbə vurur. Artıq bunu görürük Rusiya hökumətinin attığı adımlardan və oradan gələn xəbərlərdə. Eyni zamanda Rusiya iqtisadiyyatının əsasən resurs iqtisadiyyatı olduğunu da nəzərə alsaq və oliqarxik iqtisadiyyat olduğunu nəzərə alsaq, oliqarxlara qarşı da ünvanlı sanksiyaların qoyulması Rusiya dövlətinə zərbə vurasıdır və bunun artıq ilk nəticələri görünür. Bu davam edərsə və hara qədər davam edəcək, onu da demək çətindir, amma istər-istəməz təbii ki, Rusiyanın bəlli yerə qədər bunun qarşısını almaq imkanı var da, Rusiya hər halda istəyiri qədər güclü deyil. Amma istəyiriyə tətbiq olunan çeşitli iqtisadi sanksiyalar onu vaxtında çox zəiflətmişdi. Bunun da uzaq hədəf kimi istəyirin dağılmasına gətirib çıxarmışdı. O ki, təbii ki, Putin bunu bilməmiş deyil və onun ətrafı da bunu yaxşı anlayır. Amma indi artıq vəziyyət elə hala gəlib çatıb ki, bunlar Rusiyanın ümumiyyətcə bu durumdan uduşlu çıxışı yoxdur. Müharibəni davam edəsə, o dəsə də uduzur, onu dayandırsa da uduzur. Çox pis vəziyyətə salıblar ölkəni. Joe Biden bildirib ki, diktatorlar təcavüzlərinin əvəzini ödəməklikdə daha çox xaosa səbəb olur. Sizcə Putin diktaturasının əvəzi necə ödənilməlidir? Mən ümumiyyətlə bu məsələnin diktatura və yaxud demokratiya qarşı durması kimi görmürəm və hətta mövzunun buraya gətirilməsi çox ziyanlı sayıram. Çünki diqqəti əsas məsələdən yayındırır. Ölkə lap demokratik deyil tutalım ki. Onun ərazi bütövlüyünü pozmaq olar. Belə şey yoxdur axı, beynəlxalq hüquqda. Onu qəsdən gətirirlər o məsələyə. Bir ölkəni diktatoru, bir ölkəni demokrat təqdim etməklə güya əlavə argumentativ fon yaradırlar. İctimai rəyi yanlış yerə yönəldirlər. Bunun siyasi rejimlə heç bir əlaqəsi yoxdur. Ölkənin ərazi bütövlüyü pozulubsa, ona qarşı təcavüz edilibsə, bu, beynəlxalq hüquqa qarşı cinayətdir. Bu, bir mənalıdır. Onun orası-burası yox. Sizcə Azərbaycanın Rusiyanın Ukraynaya müdaxiləsi ilə bağlı hazırki mövqeyi hansı ölkələrin mövqeyi ilə yaxındır? Avropa, Qərb, Amerika yoxsa digər ölkələri? Mən məsələn belə qoymazdım. Azərbaycan Rusiyanı dəstəkləmir və bu, hər şeydə görünür. Bu, məsələn, Avropa Şurası Nazirlər Komitəsindəki səs verməndən söhbət gedirsə ki, Azərbaycan məhz orada iştirak etməyib. Məncə, burada çox aydındır ki, Azərbaycan məhz Rusiyanı dəstəkləmədiyinə görə iştirak etməyib. Və mən əminəm ki, Rusiya bunu elə bu cür də gördü. Azərbaycan Rusiyanın lehinə səs verə bilməzdi. Yəni, çünki bu çox ayıb bir məhz. Çünki bizdə bilsiniz belədir. Ayıbla təhlükə arasında seçim etməli olursan ki, bu da çox çətin seçimdir. Biz ölkəmizi də düşünməliyik, bizim ərazimizdə indi Rus qoşunları var, ərazimizin qalan hissəsini öz nəzarətimizə keçirmək üçün Rusiya ilə ehtiyatlı davranmalıyıq. Amma aydın məsələdir ki, Rusiyanın etdiklərində haqq qazandırmadı. Mən elə gəlir ki, hələlik bu xarici siyasət yetərincə ağıllıdır,
O bir yandan da Ukrayna'ya da yardım da gösterilir. Çok açık yardım gösterilir. TR'ler gönderilir, humanitar yardım. Bakı'da insanların Ukrayna sefirliğinin karşısında mitingi, indi onların, vatandaşların ferdi teşebbüsleri hesabına humanitar yardımın toplanması, bu Ramsar'da başlıyor, burada başlıyor, Rus'un gördüğü gözü göre göre. O dokümente çok ağırlı davranır Azerbaycan hükümeti bu meselede. Biden Rusya'nın Ukrayna'ya hərbi müdaxiləsini demokratiya ile avtokratiya arasında dövüş adlandırıbdır. Siz necə hesab edirsiniz? Mən az önce o bir sualıza cevapta da dedim, bu kökündən yanlış yanaşma. Demokratiya ya qeyri-demokratiya, bunun ərazi bütünlüğünün heç bir adiyyatı yoxdur. Bu sadece əlavə emosional fon yaratmak istiyorlar. Gözler bilərin necə deyirlər. Mən şunası kimi deyirəm ki, bu demokratiya və qeyri-demokratiya məsələsidir. Bu ərazi bütövlüyü məsələsidir. Bir ölkə başqa bir ölkənin ərazi bütövlüyünü pozub, ona təcavüz edib, beynəlxalq hüquqa qarşı cinayət törədib. Bunun demokrat olduğunu ya olmadığını heç bir fərqi yoxdur.